Ermənilər Zəngəzurda 8 kilometr geri çəkildi. Laçın rayonunun Azərbaycana təhvil verilməsindən sonra Sunik vilayətinin Kornitzor kəndi sərhədyanı əraziyə çevrilib. Kənd artıq sərhəddən 400 metr kənarda yerləşir. Erməni mövqeyləri isə kənddən 200 metr aralıdadır. Bunu Kornitzor kəndinin sədr muavini Arkadi Xaçatryan deyib. Stat. Biz çox irəlidəydik. Ayın 1-dən isə 8 kilometr geri çəkildik. Neynəmək olar? Dövlət sərhədi buradan keçir. Sərhədi isə YPS-in köməkliyi ilə çəkirlər. 23 il bu ərazi bizim kəndə məxsus olub. Bu əkin yerlərini Azərbaycanlılara verdilər. İndi biz əziyyət çəkirik. Hazırda onlar kənddəki yeganə yolun 3 tərəfindədirlər. Bu həyat yoludur, deyə Xaçatryan bildirib. Onun sözlərinə görə, torpaqlar əldən çıxdığı üçün hazırda təsərrüfat istiqamətini dəyişməyə məcburdular. Qeyd edək ki, Ermənistan işğal altında saxladığı bütün sərhəd rayonlarımızda özbaşına sərhəd dəyişikliyi etməklə nə vaxtsa torpaqların azad ediləcəyi təqdirdə bu ərazilərin özündə qalmasını təmin etməyə çalışıb. Belə ki, əgər həmin ərazilər hərbi yolu ilə alınsaydı, sərhədləri bərpa etmək üçün Azərbaycanın istənilən cəhdi İrəvan tərəfindən Ermənistana müdaxilə bəhanəsinə çevrilə və KTMT-yə müraciət üçün əsas yarada bilərdi. Beləliklə, ermənilər mümkün məğlubiyyət zamanı sərhədi qabağa çəkməklə uğurladıqları torpaqları özlərinə qatmağa çalışıblar. Ərazilərin qaytarılmasından sonra həm də bəlli oldu ki, Ermənistan bu hilədən Gəlbəcərdəki söyüdlü zod qızıl mədənində də istifadə edib və yatağı büsbütün öz ərazisinə daxil edib. Xatırladaq ki, hazırda sərhədlərin müəyyənləşdirilməsi ilə ermənilərin bu addımı qəsdən atdığı, zəbt etdikləri ərazilərimizdən isə su istifadə etdikləri, torpağın yeraltı, yerüstü sərvətlərindən maksimum bəhrələndikləri ortaya çıxır. Təsadüfü deyil ki, Xaçatryan da kənd təsərrüfatının istiqamətini dəyişməyə məcbur olduqlarını deyir. Bu isə o deməkdir ki, Azərbaycan bütün bunlara görə təzminat tələb etmək hüququna malikdir.